Külli miqdarda narkotik vasitənin ölkə ərazisinə keçirilməsinin qarşısı alınıb, Dövlət Sərhəd Xidmətinin keçirdiyi tədbirlər nəticəsində Xaçmaz rayonunun Yazabad kəndində yerləşən sahil nəzarəti bölməsinin xidməti ərazisində ümumi çəkisi 205 kg olan müxtəlif çeşidli narkotik vasitə və 13110 ədəd narkotik təkripli metadon M40 həbi aşkar edilib. Narkotik vasitələrin ölkə ərazisinə gətirilməsində şübhəli bilinən 3 nəfər Azərbaycan vətəndaşı sahil boyu ərazisində saxlanılıb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir.